Bu gün biz 14 januari 2018-də bura yığışmışıq, toplanmışıq. İran adlanan ölkədə bizim millətimiz orada qiyam eləyibdir, öz haqqı hüququn istəyir. Bizim istədiyimiz Güney Azərbaycanda Demokratik Türk Birliyinin təşkilatının rəhbəriyyəti ilə və ya başqa istiqlal istəyən təşkilatlarla bərabərlikdə İran Fars Molla Şövinist hakimiyyətin aradan götürüb və özümüzə Güney Azərbaycanda bir müstəqillik, bir hakimiyyət yaradaq. Müqəddəratımızı özümüz kontrol eləyək. Biz orada millətimiz ən zor günlərdə yaşırlar. Bizim ekoloji baxışından Urmi gölümüzü qurudublar və onları məhv eləməyə çalışırlar. Millətimizin kültürün, millətimizin dilin, varlığın aradan aparmaq istəyirlər. Millətimizin iqtisadını dağıdıblar. Bu hakimiyyət bir diktator Molla Xamneyi Fars şovinist bir hakimiyyətidir. Bunların aradan getməyini istəyirik və o bizim millətlərdə biz köməklik eləyib və himayət eləyirik. Öz hüquqlarını o ölkədə ala bilsinlər və millətlərimiz rahat olsunlar. Öz uğurlarında təlaş eləməlidirlər hər millət İranda olan ölkələrdə. Millətimizə uğurlar, Güney Azərbaycanın istiqlalını istəyirik. Sağ olasınız, var olasınız və bütün Azərbaycan bir olmaqdır.